Onun qəlbində böyük, amma uğursuz bir eşq məhəbbət var idi. O eşqi də ürəyində, ruhunda yaşatdı. Elə ürəyində də öldürüb, özü ilə axirət dünyasına apardı. Bunu bugün anım günü olan tanınmış aktrisa Zərnigar Ağakişeva ilə bağlı xatirələrini bölüşərkən xalq artisti rejissor Əbdülmahmud Bəyli Yeni Çağ Nöqtə az açıqlamasında deyib. Əbdülmahmud Bəyli mərhum həmkarını kövrələrək yad edib. Zərnigar ən yüksək tarifə layiq. Zərnigar ən yüksək tərifə layiq. Lakin sənətində lazımınca qiymətini haqqını almayan klassik bir aktrisadır. Zərnigar Azərbaycan kino və teatr aləmində müəyyən bir mərhələdə idi. Çox təəssüflər olsun ki, nə kino, nə də teatrda ondan lazımı qədər istifadə edə bilmədilər. Fakturası, istedası, potensialı ilə onu təkrarlayan ikinci bir aktrisa yoxdur. Heyf ki, onun həyatında 15 ilə yaxın durğunluq dövrü başladı. Səhnədən, kinodan, yaradıcılıqdan aralı düşdü. Özünə qapandı və Allahın bizə hədiyəsi olan Zərnigar Ağakişiyevanı itirdik. Ölümü indiyə qədər məni yandırıb yaxır. Acınacaqlı bir sonluq idi. Heyf ki, digər sənətkarlarımız kimi Zərnigar da bu dəhşətli həyat dramını yaşadı. Ölüm xəbəri hər kəsi göz yaşına boğdu. O mənim qəlbimin, ruhumun adamı idi. Allah Rahim Ocağova rəhmət eləsin. Onu Təhminə filminə çəkdi və bizə gözəl bir yadigar qoydu. Zərnigarın o filmdə yaratdığı obraz mükəmməldir və bütün filmin dadı duzudur. Zərnigar qeyri-adi istedada malik, təbii aktrisa idi. Onu hər kəs sevirdi. Mərd, sədaqətli qadın idi. Sənətinə də, uğursuz sevgisinə də sona qədər sadiq qaldı. Hər qadın və hər aktrisa bunu bacarmazdı.